dostlar mən Rəsul Zəyev bu gün anqlarda dəstlərimizin 13-cü seriyasına başlayırıq. Bu gün biz sizinlə inşallah Firebase nədir? Ona görəcəyik. Firebase-lə anquların bir yerdə istifadəsini görəcəyik. Əvvəlcə Firebase nədir? Firebase JSON tipli NoSQL bazatı üzərində qurulmuş real-time işləyən bir data servisidir. Biz Firebase-dən backend servis kimi istifadə eləyəcəyik. Real-time deyəndə nəyi nəzərdə tuturam? Yəni dəyişikliklərimizi biz anlıq olaraq görə bilərik burada backend istifadəçimə istifadə ediriksə bəs onda user login vəsə bunlar necə yerin yetirilir? Onlar üçün özünün hazır şeyləri var. Məsələn user login, fayl hostingi, security məsələsi vəsailə Firebase-də özündə hazırdır. Hətta məsələn sosial şəbəkələr vasitəsilə də login olmağa səbəb belə şeylər də özündə hazır var. Firebase-də biz saytından qeydiyyatdan keçməliyik. İlk öncə qeydiyyatdan keçdikdə belə bir pəncərə açılır. Bizə Hacker Mode plan verir ilkin olaraq. Burada biz 100 MB depo, 50 connection, 5 GB transferə qədər istifadə edə bilərik. Onun üçün pulsuzdur. Ondan artıq olsa pullu versiyalar var. Biz burada Manage App hissəsinə basırıq. Burada Burada baza tərəfdə JSON tiplidir. Yəni biz İstərsəyəm mən burada import eləmişəm. Burada import data var. Import data-ya basaraq həm JSON file-ı seçib siz də bura import edə bilərsiz veriləninizi. Bir də deyim ki, yəni sürəti çox sürətli işləyir. Biz burada az kod, bir neçə sətir yazırıq və rahatdır istifadəsi. Əvvələ biz Angular ilə məsələn baza arasında işləmək üçün server tərəf texnologiyalarda biz sava Ruby Python hər necə başqa şey istifadə edirdik. İndi isə e, bizdə Firebase özü server tərəf texnologiyanın işini görür. Yəni back-end tərəfimiz özü yerinə yetirir. E, Bizə client tərəfə məlumatların gətirilməsini öz yerinə yetirir. Angular Fire arada bir yer tutur. Yəni biz bu gün onun da istifadəsini görəcəyik. Connection olma və verilərləri çəkib gətirmə, bazaları dataları çəkib gətirmə işini yerinə yetirir. Gəl yəni, yavaş-yavaş ə başlayaq necə istifadə edəcəyik. Əvvəlcə biz bu gördüyünüz linklər təbii ki bizə olmardı. Angular-ın linkidir. Firebase-in bir Angular faylının linkini əlavə etməliyik. Bundan sonra gələrik burada biz Firebase-in bu təvənd eləyə bilərik. Skoptan başqa biz burada Firebase array istifadə edəcək. Functionumuzda ikinci parametr kimi belə Firebase array-ımızı tutandır. İndi yavaş-yavaş ikinci olaraq connection necə eləyəcək ona baxaq. Mənim users. Orda gördüz burada. Yəni userlər demək, friends de də deyə bilər. İndi user-sı yazdım new five base deyib bura burada fikri verəsiz qeydiyyatdan keçəndə bizə link verir URL. Məndə verdiyi linki kopyalayıb indi atıram baxın burada belə bir link verib. Mən konkret olaraq orda MySQL-ə no gəldim. Hə, məndə prints yazılıb. Həmin bura arxasına prints yazaraq prints-i çəkəcəyəm. Vuruq bu elə bil ki, T həmin table-a connect olacağam. göstereyim sonra scope.users imize hemen datalarımı veririm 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 şimdi biz artık burada bilelim yalnız tutak ki bu eliyle.

Gördünüz kimi bizim burdan məlumatlarımızı çəkdik. Bu dərslik bu qədər. Gələn dərsdə əlaqə olunması, insert, silmə və update yenə dərslərimizdə görəcəyik. Bu dərslik bu qədər, hələlik.